Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Triginta Septim kanalına xoş gəlmişsiniz. Biz isə Dalweb Qazın davamını oynayırıq. Bu oyunu bitirmək lazımdır axıra qədər və hara gedirik bilmirəm. Aha! Deyir ki, ikicə dənə missiya, yaxşı. Deyir, model... Babam, bura girin, görürsünüz, model pasiolkaya girin. Və gözəl miniatür qızıl zingrovu uğurra. Bunlar birinci batıraq, bunlar əlbət ki, batırmalıyıq. Zingrov haradadır, sual. Ay, nə qış etdi bu şəhər, bunu kim düzəldir? Bunu hansı bekar düzəldir bu boyda? Bu, qızıl zingrov burada. Qır, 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 qır. Vat qır qır qır. Qır qır, biz dalbayab qazıq qır. Qır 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 qır. Qır yox, qır. Dart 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 gəlsin, dart gəlsin, dart gəlsin, gəl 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 gəl. Gəl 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 qır qır, açsanız qaldı güc. Güc ver bir, güc ver qaz, güc ver, güc ver. Güc ver, qanadından da güc ver, qanadından da güc ver, qanadından da güc ver. Tak, gəl bilə qırağa duraq. Bülə. Aha, nə deyir? And take it all the way back home. Aha! Evə kim aparım deyir yəni. Yaxşı. Və elə də bir mahnı başladı ki, belə stres mahnısıdır da, yəni. Bu dəqiqə... Dən sual verir, mənim arxamda indi kimsə qaçır, başa düşmürəm. Bu nəsə mahnıdır belə. Tak, başa düşmədim. Ver bura brot. Tak, başa düşmədim. Zingrovu əlimizdən almaq istəyirdilər bulə. Bunlar hər yeri bağlayırlar. Hər yeri bağlayıblar. Təsəvvür edirsiniz. Aaa, bu deməli axırıncı missiyaymış. Heç bilməzdim, heç bilməzdim. Hər şeyi deməli hamımız... Yəni, getdiyimiz hər yeri bir də təzdən keçməliyik belə. Aya bax. Zingrov aldı. Sən bu şkafını mən yenə düzə... Qırım sən bax belə. Ə, ver bura zingrovu bilə. Əsəb... Əsəb bölümüdür, bax bu. Aha! Bilət, ver bura bunu. Hədi, geçsənə bu qazla ilişməyə yer ta. Ayda! Zingrovu ver bura, it qızı. İt qızı bilək. Bunları öldürmək olmur, çişləyib. Get, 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 get. Ay, bülə, buranı da düzəldi bir. Bülə, çətin yolla apardım. Qoy görə bizi gördü bu. Ə, nətər gördün bizi sən oradan? Özlə, mahnı da intensiv... Mahnı da elə mahnıdır ki... Aldıq, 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 əsdiq, of, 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 nə bir oldu, of, of, of. Bu oyunun mahiyyəti elə buydu, yəni bunu uğurlamaq, gedib onu dağıtmaq. Ayda, bütün şəhər olaraq birləşiblər mənə qarşı bunlar. Sən vermirsən onu mənə, məndən də alırsan. İt qızı. Qaç da, qaz, yox.
Yox, qaç. Sən yox, sən gözlə bağban sənə təcavüz eləsin bilə. Bağban evinə gəgir. Gəgir bilə. Bağban ordadır. Bilə, bağbanın əlində indi bir də şey eləsən. Ək, nə tərsən? İlk sənin əlinə yadımdadır. Olar indi markov götürüm. Olar, olmaz, bilmirəm, mən markov götürüm. Mən markov aparıram, gəl. Get, markovun oradadır. Zınqrovdan ötürü gəlmişik bu boyda yol. İnanmıram ki, pes eləyək də yəni bundan. Bağban Baban sən əlinə bir dəfən şey eləmişəm. Sən mən bir dəfə şey eləmişəm də, başa düşdün sən. Sən bir dəfə mən sən ölüm. Tak. Gətirdik. Gətirdik. Ay, vəli. Bu qaz nəymiş? Sənin zartına nəhlət. Ay, bülə. Ay, sən nəymiş sənə, amıq? Şo? Elə bu? Elə bu? Ay, bu. Sözüm qalmadı bu oyun. Mən ətirək. Bundan ötürü elə. Vso. Bundan ötürü bütün şəhərin ki bir dənə şey qızı zınqrovu gətirim ora atım. Ayda. Tema deyə oyun. Neçənci bölümdür? 5-ci bölüm olur, amma qısa bölüm olacaq da. Temada bu oyun. Sözüm yoxdur bu oyuna. Vabşim dostlar, quz game-i bitirdik, qaz oyunu bitirdik yəni. Nə deyim, belə əyləncəli oyun idi, çox babat oyun idi. Bilsəydim belə qısa bir bölüm alınacaq, bunu bitişdirərdim bundan əvvəlki bölümə, yəni sonuncu bölüm kimi. Amma bilmirdim. Bir-bir burada kimin başlarını oyun açmışıq, kimin başını oyun açmışıq onları göstərir. Oyunu 100% oynadıq, yəni 100% bağlamışıq. Bütün missiyaları keçmişik, babat oynadıq. Videonu, oyunu vəbşi ümumiyyətlə izləyənlərə hamıya təşəkkürlər. Öpürəm hamınızı. Bu da Untitled Goose Game idi. Oyunun adı mən Trigintaseptim və Trigintaseptim kanalı idi. Sağ olun dostlar, özünüzə yaxşı baxın. Yeni videolarda görüşənə dək.